Hər vaxtınız xeyir. 19-cu əsrin əvvəllərində Qarabağ xanlığı ilə Rusiya arasında imzalanan Kürəkçay müqaviləsi Rusiya və İran dövlətləri arasında bağlanan Gülüstan və Türkmənçay müqavilələrindən sonra erməni mənşəli əhalinin Azərbaycan torpaqlarına kütləvi şəkildə köçürülməsi siyasəti həyata keçirilib. Eyni zamanda Qərbi Azərbaycanın erməniləşdirilməsi məqsədi ilə İrəvan, Göyçə, Zəngəzur və digər bölgələrdə yaşayan azərbaycanlıların öz tarixi yurtlarından deportasiyasına və soyqırımına start verilib. Ermənistan rəhbərliyi azərbaycanlıların təmizlənməsi aksiyasını başa çatdırandan sonra onların yaşadığı inzibati ərazi vahidlərinin adlarını dəyişdirməyə başlamışdı və 1920-1991-ci illərdə 600-dən çox azərbaycanlı yaşayış məskəninin adı dəyişdirilib və erməniləşdirmə həyata keçirilib. Bugün biz tədqiqatçı, sosioloq Əfqan Vəliyevlə bu və ya digər məsələləri müzakirə edəcəyik. Əfqan müəllim, Qərbi Azərbaycan tarixi ilə bağlı tədqiqatlarınızda hansı məqamlar var və ümumiyyətlə tarixi Azərbaycan torpaqlarında dırnaq arası erməni dövlətinin qurulması ilə bağlı bilinənlər və bilinməyənlər nələrdir? Tarixi sənədlər və faktlar sübut edir ki, eramızdan əvvəl 2-ci yüzyıldan itibarən Qərbi Azərbaycanda ancaq azərbaycanlılar yaşayıblar və onların mənsub olduğu, onların soykökünün davamçısı olan müxtəlif türk mənşəli 20-dən çox tayfa orada yaşayıb və bu tayfalar içərisində Çaklar, Səlçuklar, Ağqoyunlar, Oğuzlar, Şamillər, Ayrımlar, Bayandırlar, Kimirlər Qərbi Azərbaycanda yaşadıqları dövrdə müxtəlif maddi-mədəni irs nümunələri ərsəyə gətiriblər və ərazinin əsas sakini kimi tanınıblar. Bunu tarixi sənədlər, arxeoloji qazıntılar, eyni zamanda oraya gələn, orada tədqiqat işləri aparan tədqiqatçılar da sübut edir. Ermənilər Qərbi Azərbaycana, Kürəkçay, Türkmənçay, Gülüstan və Ədirnə sülh müqavilələri nəticəsində gəliblər. Bildiyiniz kimi, o dövrdə böyük dövlətlərin Qərbi Azərbaycan ərazisinə ermənilərin köçürülməsi nəticəsində erməni dövləti yaranıb. Ondan əvvəl ermənilər Şərq Anadolu'da yaşayırdılar, Türkiyənin Şərq Anadolu ərazisində və orada dövlət qurmaq istəyirdilər. Orada dövlət qurma planlarına nail ola bilmədikləri üçün o dövlətlərin vasitəsilə Qərbi Azərbaycan ərazisinə köçürülür və oranın əsas sakinləri olan azərbaycanlılar ərazidən sıxışdırılıb, çıxarılır. Daha tarixi, biraz tarixi dövrə ekskursiya edərsək, görürük ki, 1805 Kürəkçay müqaviləsi dövründə əsasən ilk köç Qərbi Azərbaycanın Zəngəzur, Göyçə mahalına və İrəvan xanlığı ərazilərinə ilk köç İranın Səlmas ərazisindən olub, Xoy və Səlmas ərazisindən olub və oradan gələn ermənilər orada yerləşib və ərazidə azərbaycanlılara qarşı terror hadisələri törətməyə başlayıblar və bundan sonra əsasən 1829-cu ildə Ədirnə sülh müqaviləsindən sonra kütləvi köç Rusiyanın, Çar Rusiyasının ərazini ələ keçirməsindən sonra Ədirnə sülh müqaviləsi nəticəsində çox sayda erməni əraziyə köçürülür və burada Türkiyə ilə Azərbaycan arasında tampon bir bölgə kimi erməni dövlətini yaradırlar və ərazinin erməniləşdirilməsi başlayır. Ermənilər oraya gəldikdən sonra ilk öncə İrəvan xanlığı ərazisindən, xüsusilə də İrəvan şəhərindən azərbaycanlıları sıxışdırıb çıxarmağa başladılar və bu əməllərinə nail olmadıqları vaxtda terror hadisələri həyata keçirdilər. Bunu İvan Şopenin siyahı alınması da təsdiq edir. Çünki İvan Şopen 1829-31-ci ildə orada apardığı siyahı alınma və tədqiqat nəticəsində ümumiyyətlə azərbaycanlılara aid oradakı kəndlərin sayını az göstərib, eyni zamanda oranın əsas əzəli sakini kimi erməniləri göstərməyə başlaması, əhalinin sayının mexaniki sürətlə artırılması
bu ərazinin erməniləşdirilməsi siyasətinin o dövrdən başlanacağını göstərən bir hadisə idi. Əfqan müəllim, siz o ərazinin erməniləşdirilməsi cəhdlərindən danışdınız. Ümumiyyətlə, azərbaycanlılara aid toponimlərin dəyişdirilməsi və bölgənin erməniləşdirilməsi ilə bağlı konkret xüsusansı məqamları qeyd edə bilərsiniz? Qeyd etmək istəyirəm ki, azərbaycanlıların oradakı izləri çox dərin idi. Yerin ərazinin hər tərəfində istər toponimlər olsun, istər memarisi cəhətdən olsun, əhalinin qədim dövrlərini əks etdirən qəbristanlıqlar olsun, Alban məbədləri olsun, eyni zamanda karvansaralar, məscidlər, türbələr çox sayıda idi. Ora qədim Oğuz yurdu olduğu üçün maddi mədəni üst nümunələrlə həddindən artıq zəngin idi və ona görə də bu izləri oradan silmək, ərazini sadəcə əhali cəhətdən erməniləşdirməklə erməni dövlətinin qurulmasının mümkün olmayacağını düşündülər və 1905-ci ildən etibarən bildiyiniz kimi terror təşkilatı qururlar, silahlanırlar və azərbaycanlılara qarşı kütləvi qətliamlar həyata keçirirlər və azərbaycanlıların o vaxt 1905-6-cı ildə terror yolu oradan bəzi ərazilərdən sıxışdırıb çıxarıldıqdan sonra adlar dəyişdirməyə, toponlar dəyişdirməyə başladılar. Və toponlar dəyişdirsən, sadəcə toponlar dəyişdirmədilər. Onlar qismən başladılar. Eyni zamanda azərbaycanlılara abidələrdə də erməniləşdirə bilmədilər abidələri məhv etməyə başladılar azərbaycanlıların çıxardıqları ərazidə və bəzilərini də mənimsəyib üzərinə erməni elementləri əlavə edib erməniləşdirməyə çalışdılar. Və yeri gəlmişkən, siz danışarkən indi biz arxada müxtəlif görüntülər görürük. Hal-hazırda İrəvanın Təpəbaşı məhəlləsini görürük. Sizin iki kitabınız var və üçüncü kitab da artıq dərc olunmaq üzrədir. Mən sizə üçüncü sualı verim, həm də o kitab kontekstində izah eləyəsiniz. Ümumiyyətlə, tarixi Azərbaycan torpaqlarında qalan Azərbaycan xalqına məxsus Qərbi Azərbaycandakı maddi mədəni irsimizlə bağlı. İndi bu iki ciltlik böyük bir kitabdır və qısa bir vaxt ərzində çox nüansları qeyd eləmək olmaz. Amma hər halda istəyirəm, əsas vacib hansı məqamlar var? Bax, bu barədə bu suala daha geniş rakursdan cavab verəsiniz. Buyurun. Mən fikrimə dəstək olaraq bildirmək istəyirəm ki, 1918-20-ci illər, 1947-53-cü illərdə və xüsusilə də 1987-91-ci illəri götürüləndə 650-dən çox azərbaycanlılara aid toponim dəyişdirilib. Toponim dəyişdirmə siyasəti hələ də davam etməkdədir. Və Qərbi Azərbaycanın maddi mədəni irsi mövzusunda ermənilər monoetnik Ermənistan dövlətini yaratdıqdan sonra azərbaycanlılara aid maddi mədəni irs nümunələrini yox etdilər və dünyaya da göstərməyə çalışdılar ki, azərbaycanlıların oradakı son deportasiyasından sonra burada azərbaycanlılar hətta yaşamayıblar. Onlar ərazidə heç bir iddiaları və tarixi keçmişi yoxdur. Onlar ona görə də burada hər hansı bir yaşayış hüququ əldə edə bilməzlər. Buranın əsas sakini kimi özlərini təqdim edə bilməzlər. Və bunları biz nəzərə alaraq bir tədqiqat başlatdıq. Tədqiqat əsasən bildiyiniz kimi Qərbi Azərbaycanda ancaq Əmir Səhət türbəsini türkmən türbəsi kimi təqdim edirdilər, Göy məscidi, Fars məscidi kimi təqdim edirdilər. Geriyə qalan abidələri də abidələrin çoxunda məhv edib, mənşəyini dəyişdirib, erməniləşdirib, erməni abidəsi kimi təqdim edirdilər və bu pasportlaşma prosesində də özünü göstərmişdi UNESCO-nun pasportlaşma siyasətində və bunları nəzərə alaraq biz eyni zamanda o dövrdə ki, 1905-ci ildə istər Leviya Tobon, istər İvanovskinin tədqiqatlarındakı sənədlərə də baxdıq ki, oradakı Azərbaycan maddi mədəni irsi çox zəngindir. Şopin baxmayaraq ki, 12 məscid göstərib, 4 karvansaranı və 6 dənə türbəni qeyd edib. Amma biz gördük ki, sadəcə Qərbi Azərbaycan ərazisində 500-dən çox məscid olub. 700-ə yaxın Alban məbədi, ümumilikdə 5000-dən çox, 5000-dən 10000 arası maddi mədəni, biz ora qəbristanlıq abidələri, kitabələri də əlavə eləsək, 10000-ə yaxın Qərbi Azərbaycan maddi mədəni, zəngin maddi mədəni iş nümunəsi mövcud olub və bunu təsdiq edən sənədlər var. Ən mühüm sənəd burada ondan ibarətdir ki, 1871-72-ci ildə Qafqaz Arxeologlar Cəmiyyəti quruldu.
Sonra bu Peşəkar Qafqaz Arxeologlar Cəmiyyətinə çevrilən kimi 1872-ci ildə Fransız Jacques de Morgan Qərbi Azərbaycan ərazisinə gəlir, Göyçə gölü ətrafında kurqan tədqiqatlar aparır və kurqanlardan çıxan çox dəyərli əşyalar Oğuz qəbirlərinin xüsusilə kurqanlarda rastlanır. 80-dən çox Oğuz qəbirlərindən 2 metr, 3 metr boylarında Oğuz qəbirdaşları və kurqan qəbirlərdən dəyərli zinət əşyaları çıxır və o devrə Azərbaycan tarixinin müxtəlif devirlərinə aid xüsusi insanların o devirdə istifadə elədiyi əşyalar, dəyərli əşyalar çıxır və Jacques de Morgan Gürcüstan yolu ilə Qaradəniz üzərindən bunu Fransaya aparır və hal-hazırda da Fransanın Paris Saint-Germain Muzeyində o eksponatlar sərgilənir və ondan sonra onun devamı olaraq İvan Şopenin siyahı almadığı 62 kənd Azərbaycan abidələrlə zəngin idi və Azərbaycanlıların orada kiç irsinin və tarixi keçmişini təsdiqləyən arazi kəndləri idi və İvanovski də gəlib daha sonra bunun devamında arazidə tədqiqat işləri aparır, qazıntı işləri aparır və Göyçə gölünün ətrafında çıxan abidələrdən, oradakı kurqanlardan abidələr təsdiq etdi ki, eynisi daha sonra 67-ci ildə Qarabağda, Xocalıda aparılan tədqiqatlarla bunları yeniləşdirilir, görürük ki, hər iki Göyçə gölünən də Xocalıdan Daşkəsən, Gədəbəy mədəniyyət zonasından çıxan ərazilərdəki əşyaların eyni təşkilatması sübut edir ki, orada Azərbaycanlılar yaşayıblar və azərli sakin olublar. Mən sualı verim, siz kitabı da üz qabığını göstərərsiniz ümumiyyətən izləyicilər üçün. Bəs ermənilər tərəfindən dağıdılan və mənimsənilən Azərbaycan abidələrini necə qruplaşdıraq? Yəni, orada siz qruplaşdırma aparmışsınızmı? Sonuncu sualdır, bunu da cavablamağınızı rica edirəm. Qərbi Azərbaycanla əlaqəli oranın maddi mədəniyyəsi ilə araşdırırkən biz Osmanlı müfəssəl dəftərlərinə müraciət etdik və Türkiyədəki 2000-dən çox şəxsi arxivlərə, eyni zamanda dövlət kitabxanalarına, 150-yə yaxın özəl ilk kütüphanələrinə və müxtəlif dövlət əhəmiyyətli sənədlərin olduğu arxivlərə müraciət etdik və eyni zamanda Rusiya, Gürcüstan, Avropa ölkələrində, İranda apardığımız tədqiqatlar əsasında Qərbi Azərbaycan maddi mədəniyyəsi ilə əlaqəli zəngin materiallar əldə etdik və ilk kitabımız Tarixi Torpaqlarda Maddi Mədəniyyəsimiz kitabının birinci cildində biz bugünə qədər haqqında heç bir məlumat olmayan və az bilinən 244 abidəni və digər kitabın ikinci cildində isə 144 abidəni təqdim etdik və beləliklə 388 Qərbi Azərbaycanla əlaqəli bugünə qədər haqqında bilinməyən və ümumiyyətlə az yazılan 388 abidəni tədqiq edib Azərbaycan şümayətinə təqdim etdik və burada müxtəlif kateqoriyalar üzrə təsniflendirilibdir abidələr, onların rejestri verilib, abidələr haqqında məlumat verilib, onların adı, onların yarandığı il, təsnifatı, əhəmiyyəti və hal-hazırki vəziyyəti və tarixçəsi haqqında məlumat verilib və bunların hamısı beynəlxalq mötəbər mənbələrdən istifadə olunaraq hazırlanıb və biz bununla da sübut etdik ki, Qərbi Azərbaycanlılar Azərbaycanda 20 kateqoriyada maddi mədəni iş nümunəsi olub və mən sizə nümunələr vermək istəyirəm ki, Mastara qəbristanlığında 2000-dən çox qəbristü, at heykəli, qoç heykəli sanduqalar hələ də mövcudiyyətini qoruyur, qırmızı tufdaşlardan ibarət. Loru mahalındakı məscid, Loru qala məscidi minarələrinin bir qismi uçmasına baxmayaraq, Şuşadakı Gövhər Ağa Məscidinin ekizi kimi əzəmətini qoruyur. İravandakı Təpəbaşı məhəlləsi Qız qalasının ikinci bir nümunəsi kimi orada əzəmətini hələ də qoruyur. Qərbi Azərbaycanın Təkiyə kəndindəki türbə və türbənin kitabəsi ərazi haqqında, sahibləri haqqında məlumat verir. Bizni məscidi, Balıqlı məscidi və Arçut kəndindəki məscid. Eyni zamanda bugünə qədər ermənilərin dağıtdığı, mənimsədiyi abidələr miqyası nə qədər çox olsalar da, onların bilirsiniz ki, məscidlərin haradasa 500-ə yaxın məscid 1918-20-ci il soyqırımında Azərbaycanlar içinə doldurularaq yandırılıb, məhv edilib. Ona baxmayaraq, o məscidləri bizim küllərindən yenidən yaradırıq, yenidən insanları ictimaiyyətə tanıtmağa çalışırıq. Təşəkkür edirəm, Əfqan müəllim, çox sağ olun.
Sağ olun. Xatırladım ki, bugün qonağımız sosioloq tədqiqatçı Əfqan Vəliyev idi. XX yüzyılın əvvəllərində İrəvan quberniyası ərazisində 310 məscid qeyd alınsa da, 1915-ci ildə İrəvan və Zəngəzur quberniyasının ərazisində məscidlərin sayı 391-ə qədər artıb. 1918-ci ildən başlayaraq bu məscidlərin hamısı ermənilər tərəfindən dağıdılaraq məhv edilib. 1987-1991-ci illərdəki deportasiya zamanı azərbaycanlıların tərk etmək məcburiyyətində qaldıqları ərazilərdə 234 məktəb, 214 kitab, 268 mədəniyyət müəssisəsi, 235 səhiyyə ocağı, 112 uşaq bağçası, 152 məişət evi zəbt edilib, 223 qəbristanlıq, 49 məscid, 68 tarixi memarlıq abidəsi tədricən vandalizmə məruz qalıb. Hazırda Ermənistan ərazisində yalnız İrəvanda göy məscid, bölgələrdə isə bir neçə məscid qismən salamat qalıb ki, onlar da konstruktiv dəyişikliklərdən sonra Fars məscidi kimi təqdim edilir. Ümumilikdə 5000-dən çox maddi mədəniyyət abidəsi ermənilər tərəfindən şüurlu, planlı şəkildə məhv edilib, mənimsənilib və bütün toponimlər ya erməniləşdirilib, ya da qismən farslaşdırılıb. Həyata keçirilən bu dağıdıcı fəaliyyətin kökündə isə əlbəttə ki, irqçilik və nifrət dayanır. Tədqiqatlarla qalın.